Ermənistan əsirliyindən azad olunaraq dekabrın 14-də Azərbaycana qaytarılan Akşin Bəbirov ARB 24 kanalına müsahibəsində ermənilərin ona və Hüseyn Axundova verdikləri işgəncələrdən danışıb. O, bugün müayinədən keçəcəyini bildirib. Ermənistan dövlətinin bizimlə necə qəddarcasına davrandığını, işgəncə əzab verdiyini hamı biləcək. Göydə Allah şahiddir ki, bizə necə münasibət göstərirdilər. Həkim dişim irin verə-verə necə narkozsuz şəkildə dişimə iynə bastı. Başımı divara vurub partlatdılar. Ayağıma tok verdiler. Beynəlxalq Qızıl Xaç Komitəsinə problemlerimizi deyirdik. Onlar geldikleri gün her şey yaxşı olurdu. Ama gedəndən sonra yenə eyni vəziyyət. Gece saat 3-4 radələrində Ermənistan Milli Təhlükəsizlik Xidmətinin nümayəndələri gəlib, bizə əzab, əziyyət verib çıxıb gedirdiler. Biz yenə də ayaq üstə qalmağa çalışdıq və qaldıq. Bizə nə əzab verilsə də həmişə mübarizlik göstərmişik. O ermənilərin işgəncə verdikleri an Azərbaycanla bağlı hansısa sir alıb almadıqları barədə sualı isə belə cavab verib. Bizdən heç kim sirr ala bilməz. Biz Azərbaycan oğluyuq. Hamısını dövlətə cavab verəcəyik. Bizim hesabatımız dövlət tərəfindən alınacaq. Akşin Bəbirov Azərbaycana gətirilərkən yolda işgənciyə məruz qaldıqlarını da bildirib. Azad olunduğumuzu bizə bir gün əvvəldən xəbər verdilər. Milli Təhlükəsizlik Xidmətinin nümayəndələri gəldilər. Bizə dedilər ki, sabah axşamüstü Azərbaycana gedəcəksiniz. Vətəninizdə olacaqsınız. Amma gecə saat 3-4 radələrində yatdığımız vaxt yenə işgəncə verdilər. Bizə Azərbaycanda gətirəndə belə işgəncə verirdilər yolda. Maşında vura-vura gətirdilər. Hər tərəfimdə işgəncə izi var. Daha çox qollarıma dəri altı narkotik vururdular. İynələrin izləri, başımdakı çapıq izləri. Namaz qıldığım yerdə başımı divara vurub partlatmaqları. Bu, qəddarcasınadır. Təkcə bir nəfər erməni heç olmasa qarşımızda dururdu ki, bizi vurmasınlar. Amma o həftədə bir dəfə gəlirdi. Rütbəsi aşağıydı. Milli Təhlükəsizlik Xidməti gələndə hər kəs çəkilirdi kənara, qapı bağlanırdı, yenə bizə əzab verilirdi. İkimizi də otaqda pis vəziyyətə qoyub çıxırdılar.